Gürcüstanda prezidentliyə namizəd narkotik festivalı keçirməyə təklif edir. Gürcüstanda özünə məxsus təklifləri ilə tanınan Gürcü partiyasının liderlərindən biri, prezidentliyə namizəd Georgi Caparitsi, ölkədə keçiriləcək prezident seçkilərinə bir həftə qalmış oktyabrın 20-sində narkotik festivalı keçirməyi planlaşdırır. Bununla əlaqədar siyasi partiya bəyanat yayıb. Bəyanatda deyilir ki, festivala azadlıq istəyən bütün vətəndaşlar gəlməlidir. Bu aksiya marihuananın becərilməsi və istifadəsinin leqallaşdırılmasına yönəlib. Partiyadan həmin gün marihuananın açıq satışının da təşkil olunacağını istisna etməyiblər. Qeyd edək ki, Gürcü partiyası bundan əvvəl də marihuananın və fahişəliyin leqallaşdırılması Gürcüstanın müstəqil kriptovalyutasını yaratmağa təklif edib. Bu siyasi partiya Gürcüstanda hərbi çağırışdan möhlət almağa çalışan kişilərə kömək etmək üçün Xristiyan Evangelist Protestant Tövrat Azadlığı Kilsəsi dini təşkilatını rəsmi qeydiyyatdan keçirib.